Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Ermənistan Azərbaycan ordusunun mühəndis texnikasına atəşə tutub. Bu barədə Müdafiə Nazirliyindən məlumat verilib. Bildirilib ki, oktyabrın 12-si saat 12:30 radələrində Ermənistan Silahlı Qüvvələrinin bölmələri Basarkeçər rayonunun Günəşli Yaşayış Məntəqəsi istiqamətində yerləşən mövqelərindən Daşkəsən rayonunun Təzəkənd Yaşayış Məntəqəsi istiqamətində infrastrukturun bərpası məqsədi ilə tikinti, quruculuq işləri aparan mühəndis texnikamıza müxtəlif çaplı atıcı silahlardan atəş açıb. Azərbaycan ordusunun qeyd olunan istiqamətdə yerləşən bölmələri tərəfindən cavab tədbirləri görülüb. Azərbaycan ordusunun bölmələri tərəfindən Yuya Ermənistan silahlı qüvvələrinin bölmələrinə atəş açılması ilə bağlı qarşı tərəfin yaydığı məlumat həqiqəti əks etdirmir, tamamilə yalandır. Bu barədə Müdafiə Nazirliyinə məlumat verilib. Yayılan məlumatı qəti surətdə təksib edirik deyə məlumatda bildirilib. Axstafada avtomobillə 16 yaşlı oğlanı vurub öldürən şəxs hərbi hissə komandiri imiş. Kütləvi informasiya vasitələrində verilən məlumata görə, dünən saat 18 radələrində Axstafa Sadıqlı yolunun 8-ci kilometrliyində Poylu kəndində Məmmədovun idarə etdiyi Mercedes markalı avtomobillə vurulan 2006-cı il təvəllüdlü Nəsif Rauf oğlu Orucov tibbi müdaxiləyə baxmayaraq dünyasını dəyişib. Faktla bağlı Axstafa rayon polis şöbəsində cinayət işi açılıb. Qəzanı törədən Məmmədovun en saylı hərbi hissənin komandir olması məlum olub. Daxili İşlər orqanlarında kadr dəyişikliyi olub. Daxili İşlər Naziri Vilayət Eyvazovun imzaladığı əmrlə Sabunçu rayon polis idarəsinin narkotiklərlə mübarizə bölməsinin rəisi polis polkovnik leytinantı Faiq Həsənov vəzifəsindən azad edilib. Nazirin digər əmri ilə Faiq Həsənov idarədə daha aşağı vəzifəyə təyin edilib. Azərbaycanda məhkəmə və digər orqanların qərarlarının icrası ilə əlaqədar icra məmurunun tələblərinin yerinə yetirilməməsinə görə yeni cərmələr müəyyənləşir. Bununla bağlı İnzibati Xətalar Məcəlləsinə dəyişiklik təklif edilir. Dəyişikliklə məcəllənin 528.1-ci bəndi yeni redaksiyada verilir. Yeni redaksiyaya əsasən icra sənədindəki tələbin üzürsüz səbəbdən icra məmuru tərəfindən müəyyən olunmuş müddətdə icra edilməməsinə və ya icra məmurunun məhkəmə və ya başqa dövlət orqanlarının qərarlarının icrası ilə əlaqədar digər qanuni tələblərinin yerinə yetirilməməsinə görə fiziki şəxslər 500 manatdan 1000 manata dək məbləğdə cərimə ediləcək və ya işin hallarına görə pozuntunu törədənin şəxsiyyəti nəzərə alınmaqla bir aya dək müddətə inzibati həbs tətbiq olunur. Vəzifəli şəxslər 2100 manatdan 2500 manata dək məbləğdə, hüquqi şəxslər 3000 manatdan 5000 manata dək məbləğdə cərimə ediləcəklər. Qanunun hazırki bəndində isə belədir. Məhkəmə və ya digər orqanların qərarlarının icrası ilə əlaqədar icra məmurunun qanuni tələblərinin yerinə yetirilməməsinə və ya icra məmuru tərəfindən müəyyən olunmuş müddətdə borclunu müəyyən hərəkətləri etməyə və ya müəyyən hərəkətləri etməkdən çəkinməyə məcbur edən icra sənədinin özürsüz səbəbdən icra edilməməsinə görə fiziki şəxslər 500 manatdan 1000 manata dək məbləğdə cərimə edilir və ya işin hallarına görə pozuntunu törədənin şəxsiyyəti nəzərə alınmaqla bir aya dək müddətə inzibati həbs tətbiq olunur. Vəzifəli şəxslər 2100 manatdan 2500 manata dək məbləğdə, hüquqi şəxslər 3000 manatdan 5000 manata dək məbləğdə cərimə edilir. Digər dəyişikliklə məcəllənin 528.1-ci maddəsində nəzərdə tutulmuş xətanın inzibati tənbih alınmış şəxs tərəfindən inzibati tənbih vermə haqqında qərarın qanuni qüvvəyə mindiyi gündən 1 il ərzində eyni icra sənədinə münasibətdə təkrar törədilməsinə görə fiziki şəxslər 1000 manatdan 1500 manata dək məbləğdə cərimə ediləcək və ya işin hallarına görə pozuntunu törədənin şəxsiyyəti nəzərə alınmaqla 2 aya dək müddətdə inzibati həbs tətbiq olunacaq. Vəzifəli şəxslər 2500 manatdan 4000 manata dək məbləğdə, hüquqi şəxslər isə 5000 manatdan 7000 manata dək məbləğdə cərimə olunacaqlar. Bundan əlavə 528.3-cü maddəyə borclunun sözündən sonra hesabına xidmət edən bank və ya digər kredit təşkilatı tərəfindən borclunun sözləri əlavə edilir. Dəyişikliyi ilə borclunun hesabına xidmət edən bank və ya digər kredit təşkilatları tərəfindən borclunun hesablarında tələbkarın tələblərinin təmin edilməsi üçün yetərli pul vəsaitinin olmasına baxmayaraq təqdim olunmuş icra sənədinin borcludan pul vəsaitlərinin tutulmasına dair tələblərinin müəyyən edilmiş müddətdə icra edilməməsinə görə vəzifəli şəxslər 2500 manatdan 3000 manata dək məbləğdə, hüquqi şəxslər isə 4000 manatdan 6000 manata dək məbləğdə cərimə ediləcək.
Ukrayna Silahlı Qüvvələri Xerson vilayətində daha 5 yaşayış məntəqəsini azad edib. Bu barədə Ukraynanın Cənub Əməliyyat Komandanlığı məlumat yayıb. Bildirilib ki, Trifonovka, Çervanoye, Novaya Kamenka, Novovasilyevka və Novogrigoryevka kəndləri Ukrayna Silahlı Qüvvələrinin nəzarətinə keçib. Qazaxıstanın Almatı şəhərində Rusiya prezidenti Vladimir Putinin ölkəyə səfərinə qarşı etiraz aksiyası təşkil olunub. 4 nəfər əllərində lövhələrlə Rusiya konsulluğunun qarşısına gəlib. Buna baxmayaraq, polis əməkdaşları həmin şəxslərin binaya yaxınlaşmasına imkan verməyib və aksiya iştirakçılarını saxlayıb. Saxlanılanların naməlum istiqamətə aparıldığı bildirilir. Polis aksiya iştirakçılarının hansı səbəbdən saxlanıldığını açıqlamayıb. Xatırladaq ki, Vladimir Putin 12-14 oktyabrda Qazaxıstanın paytaxtı Astanada səfərdə olacaq. Ruslar Şahid 136 kamikadze pilotsuz təyyarələrini işə salmaq üçün işğal olunmuş Xerson vilayəti və Kırma İranlı təlimatçılar gətirib. Bu barədə Ukrayna Milli Müqavimət Mərkəzinin mətbuat xidməti məlumat yayıb. İranlılar Jalezni limanı, Xerson vilayəti və Kırım qəsəbələrində yerləşdirilirlər. Onlar ruslara kamikadze pilotsuz uçuş aparatlarından istifadə etməyi öyrədir və Ukraynanın mülki hədəflərinə, xüsusən Nikolayev və Odessaya hücumlara birbaşa olaraq pilotsuz təyyarələrin buraxılmasına nəzarət edirlər deyə məlumatda deyilir. Qeyd olunur ki, İranlı təlimatçılar rusların işğal zamanı ələ keçirdikləri binalarda yerləşdirilib. Bugün oktyabrın 12-si səhər saatlarından İranın bir çox bölgələrində internet kəsilib və mobil telefon xidmətlərində pozuntular yaranıb. Bu barədə Azad İran Telegram kanalı məlumat yayıb. Bundan öncə etirazların işıqlandırılmamasına görə internet kəsintisi saat 4-dən başlayaraq gecə yarısına qədər davam etdiyi halda indi məhdudiyyətlərin səhər saatlarından tətbiq edildiyi bildirilir. Qeyd edək ki, İranda etirazçılara qarşı törədilən qanlı repressiyalara baxmayaraq ümumxalq tətilləri, nümayişləri və etirazları davam edir. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.